günler, vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılar, əsas məsələ talk show'suna baxırsınız. Ötən gün start götürən 9-cu Bakı Global Forumu bugün de öz işini devam etdirir və 3 gün devam edəcək forum Şuşada yekunlaşacaq. Və nəzərə alsaq ki, Bakı Global Forumunun bu dəfəki qonaqları, belə deyək də, ötən dəfəkilərdən daha çoxdur. Dünyanın 50-dən çox ölkəsindən nüfuzlu nümayəndələr iştirak edir. Elə bu faktın özü Azərbaycanın dünyada baş verən global problemlerin həllinə hansı səviyyədə töhfə verdiyini göstərir. Əlbəttə ki, Cənab Prezident İlham Əliyev öz çıxışlarında dünya üçün vacib olan mesajlar səsləndirib, Ermənistana xəbərdarlıq edib, bu mesajların hər birinə detallı şəkildə toxunacaq və 9-cu Bakı Global Forumunun məqsədi əhəmiyyətinə toxunacaq. Odur ki, qonaqlarımızı təqdim edək, diqqətiniz bizdə olsun. Cavid Vəliyev, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin Şöbə Müdürü, Turab Rızayev, politolog, Emin Qaribli, iqtisadçı ekspert, Cəlil Xəlilov, hərbi siyasi ekspert, polkovnik. Xoş gəlmişsiniz, hörmətli qonaqlar, salamlayırıq sizi və təşəkkür edirik dəyərli vaxtınızdan bizə də ayırdığınız üçün. Bakı növbəti dəfə beynəlxalq tədbirə ev sahibliyi edir. Artıq Azərbaycanın, Bakının bu barədə, belə deyək də, fundamental əsasları var, böyük təcrübəyə malikdir və nəzərə alsaq ki, dünyada çox qütblü nizamın formalaşması uğrunda gergin mübarizələr gedir və bu mübarizə, dominantlıq rəqabəti uğrunda gedən mübarizə geosiyasi bölgələrdə özünü daha çox göstərir və nəzərə alsaq ki, Cənubi Qafqaz kifayət qədər həssas bölgədir və bu proseslər də belə deyək də, Cənubi Qafqazdan yan keçməyib. Bu kimi platformaların, beynəlxalq tədbirlərin keçirilməsi bu baxımdan dünyada baş verən gergin proseslərin, təlatümlərin qarşısının alınması baxımdan olduqca mühüm əhəmiyyətə malikdir. Elə gəlin, qısaca fikirlərinizi alaq ki, hər birinizin bu qlobal forumunun strateji əhəmiyyəti nədən ibarətdir? Hansı mövzular müzakirə olunur və beynəlxalq münasibətlərdə ümumilikdə dünya nizamında təhdidlər deyərkən biz hansı təhdidlərdən belə deyək də, söhbət açılır? Buyurun, Cəlil müəllim. Bəli, bu günləri Azərbaycanda keçirilən forum əhəmiyyətinə görə çox böyük əhəmiyyət kəsb edir. Bilirsiniz ki, dünyada bir neçə forumlar belə əhəmiyyətli qlobal məsələləri müzakirəsi ilə bağlı keçirilir tədbirlər. Məsələn, Münxin təhlükəsizliyini və yaxud da Davud İqtisadi Forumu keçirilir. Mən deyərdim ki, Bakı forumunda bunlara bərabər tutmaq olar. Çünki burada müzakirə olunan məsələlər, dünyada gedən problemlərin müzakirəsi və yaxud da ki, sülhə olan təhdidlər, iqtisadiyyata olan təhdidlər, ərzaka olan təhdidlər müzakirə olunursa bu qlobal bir məsələdir və Azərbaycanda bu günləri 50 ölkədən çox dünyanın aparıcı siyasətçiləri, alimləri, ekspertləri, siyasi xadimlər ki, hansı ki, böyük həyat yolu keçmiş insanlardır ki, o insanlar bugün dünyada qlobal bu problemlərin həllində buna töhfə verə bilərlər, təkliflər verə bilərlər, ideyalar verə bilərlər və Azərbaycanın da bu forma ev sahibilik etməsi də təsadüfi deyil. Azərbaycan Respublikasının prezidenti, hörmətli İlham Əliyev cənabları uzun müddətdir ki, beynəlxalq aparıcı ölkələr beynəlxalq formularda çıxışları ilə həmişə fərqlənib, həmişə dünyanın ən təcrübəli belə ölkələrinə belə tövbələr verib, istiqamətlər verib və bugün də elə Qafqazda sülhə nail olunması üçün də Azərbaycan Respublikasının belə formulardan istifadə etməsi, Azərbaycan həqiqətlərini dünya ictimaiyyətinə çatdırılması, dünyanın aparıcı ölkələrinin nümayəndələri Azərbaycan haqqında geniş təsəvvürə malik olması üçün çox böyük əhəmiyyətə malikdir. Həm Azərbaycanın özündə bu məsələlər, həm başqa dövlətlərdən gələnlər də bu son dövrlərdə Azərbaycanın qazandığı uğurlar, qələbənin 44 gün müharibədə Azərbaycanın qazandığı uğurlar bütün beynəlxalq normalara, beynəlxalq hüquq normalara riayət etməklə bu işləri görməsi və bunları dünya ictimaiyyətinə bir daha çatdırmağı vacib hesab edirik. Nəyə görə ki, Ermənistan hələ bugünün özündə də Azərbaycan haqqında yalan-yalan məlumatlar yaymağa çalışır, problemlər yaratmağa çalışır. Baxmayaraq ki, Azərbaycan Respublikasının prezidenti beynəlxalq tribunalardan 5 xüsusi təkliflərlə çıxış edir.
edib ki, Qafqazda sülhün təmin olunması, Ermənistanla münasibətlərin normallaşması barədə. Düzdür, Ermənistan bunu qəbul edir, amma buna bugünləri maneçilik törədənlər də var. Bunun arxasında dayanan gizli qüvvələr də var, amma buna baxmayaraq beynəlxalq təşkilatlar da... Həmin gizli qüvvələrə Azərbaycan Prezidentinin platformadan səsləndirdiyi mesajlara biz qayıdacaq, amma digər qonaqlarımızdan da ilkin fikirləri almaq istərdim. Buyurun, Əmin müəllim. Tamamilə məntiqli, gözəl sualdır. Bəli, bugünlər bu kimi humanitar forumların dünyaya təsirindən danışanda, ümumiyyətlə ki, son devlər ərzində dünyada baş verən nizamı, bu mexanizmlar, idarə etmə mexanizmlar belə deyək, baxsaq görərik ki, nizam hansı devirdə quruldu? Mənim fikrimcə, mən bir iqtisadçıyam. 44-cü ildən sonra BMT və digər tutaq, iqtisadi təşkilatlar yarandı, Beynəlxalq Valyuta Fondudur, Dünya İqtisadiyyatıdır və görürük ki, çox vaxtı bu qaydaları, beynəlxalq münasibətlər, beynəlxalq iqtisadi münasibətləri tənzimləyən qaydalar məhz o təşkilatlar tərəfindən müəyyən olunur. Beynəlxalq oyunçular qaydaları pozur, dünyanın nizam qaydalarını pozur. Birinci onları müəyyən edirdilər və sonra 60-cı, 70-ci illərdə o, deməli, o öz aktuallığını itirməyə başladı. Tamamilə düzgün buyurursunuz, onlar elə ilk növbədə onlar başladılar pozmağa və nəticədə o öz aktuallığını itirdi və o devirlər məsələ 70-60-cı illərdə yeni belə deyək, dünyada yeni bir platformalar yanılmağa başladı. Biri də Dünya İqtisadi Forumu idi. Orada məhz Karl Schwab, professor Karl Schwab tərəfindən irəli sürülürdü və orada ilk dövrdə o ancaq iqtisadi məsələlər müzakirə olunurdusa, sonradan burada siyasi məsələlər müzakirə olmağa başladı. Və nəticədə biz nəyə görürük? Bugün BMT və digər təşkilatlar gördüyümüz kimi 90-cı illərdə bizim ərazimiz zəbt olundu. O təşkilat heç bir əhəmiyyətə malik olmayan bir təşkilata çevrildi və son dövrdə hadisələrdə də görürük ki, o təşkilatın birini də görmək. Yəni iqtisadi münasibətlərdə və digər münasibətlərdə görürük ki, o köhnə təşkilatlar yoxdur. Onların yerinə isə alternativ, G7, G20, orada görürük ki, bu müzakirə olunan, hətta bu tutaq ki, böyük iqtisadi forumda müzakirə onların əsasında təşkil olunan hesabatların və hesablatların əsasında olan tövsiyələr daha çox belə təsir edici qüvvəyə malikdir, nəinki beynəlxalq təşkilatı. İşte, təsadüfi deyil ki, məhz cənab prezident Dünya İqtisadi Forumda Qarabağ Azərbaycanındır deyərik çıxışını etdi və orada bütün ictimai, beynəlxalq ictimaiyyətinə elmi əsaslandıraraq çatdırdı ki, bəli, bugünlərim Azərbaycanın bir regionda, Qafqaz regionunda olan sülh bütün Avropa ölkələrinə təhdiddir. Yəni ki, bugünlər biz görürük ki, bugünkü gündə nə görürük ki, bəli, bugünlərim enerji təhlükəsi əsas məsələlərdən biri nədir? Mənim sözünüzə qüvvət elə cənab prezidentin bu platformadan da, bu forumdan da çox vacib mesajları var. Belə deyək də onlara qayıdacağıq biz, amma Turab müəllim, siz də ilkin olaraq fikirlərinizi bildirərdiniz. Dünya nizamına alternativlər belə deyək vacibdirmi? Nəyə görə zəruridir? Mən çox doğru vurğuladı. Artıq dünyada bilirsiniz, qlobal dünya nizamının pozulması ilə bağlı biz faktlara çox rastlaşırıq. Hətta biraz daha tarixdə əvvələ getsək, ümumiyyətlə Vestfaliya prinsiplərinin artıq qüvvədən düşdüyünü görürük. Artıq dövlətlərin suverenliyinə hörmət edilmir və bu əvvəlki kimi proksi müharibələrlə və ya gizli digər ölkələrin dəstək verilməsi yox, artıq açıq şəkildə olur. Biz xüsusilə Ukrayna münaqişəsindən sonra açıq şəkildə artıq dövlətlərin bir mənada açıq oyuna keçdiyini gördük. Artıq səhnə arxasından deyil, birbaşa səhnənin ortasında öz əllərində olan kartlar açıq oynayırlar. Və dünyada getdikcə bu münasibətlərin bu cür açığa çıxması, bu cür kəskinləşməsi istər-istəməz qütbləşmə yaradır. Artıq çox ciddi şəkildə Rusiya-Çin bloku ilə onun qarşısında Anglo-Sakson blok dediyimiz Amerika Birləşmiş Ştatları və Böyük Britaniya başını çəkdiyi və bir sıra qərb ölkələrinin, Kanada, Avstraliya və bəzi Avropa ölkələrinin də gedişəşində onları dəstəklədiyi blok arasında bir gərginləşmənin şahidi olur ki, belə bir dövrdə bu cür masallara xüsusi ehtiyac olacaq. Hansı tərəflər ki, hər iki tərəflə danışa bilər və hər iki bu qütbləşən tərəfləri ortaq masa təklif edə bilər. Aydın məsələdir ki, burada əgər tərəflərin birinin, hər hansı bu blokların birində iştirak edən tərəf burada neytral bir mövqe ortaya qoya bilməz, burada neytral bir masa təklif edə bilməz, burada barışdırıcı missiyanı öz üzərinə götürə bilməz. Və bu cür ölkələrin sayı çox azdır. Məsələn, biz götürsək, hal-hazırda Türkiyə ən son Antalya-İstanbul forumları ilə bu cür bir masa təklif edə bilir. Eyni şəkildə Azərbaycan da bu masanı təklif edə biləcək ölkələrdən biridir. Yaxın Şərq regionunda adətə üzrə bu rolu Oman və yaxud məsələn Qatar oynayır. Getdikcə neytral qalan öz mövqeyini bəlli etməyə məcbur edilməyən dövlətlərin sayı azalır. Və əlbəttə ki, bizdəki bu humanitar forumda bu
qüvvələrin bir araya gəlməsi üçün, bu qüvvələrin qarşılıqlı şəkildə iştirak edib müzakirə aparmaq üçün çox uyğun bir platformadır. Çünki Azərbaycan eyni şəkildə bir platform olaraq biz elə bir ölkəyik ki, məsələn biz eyni şəkildə həm Ukrayna ilə və Rusiya ilə münasibət saxlaya bilərik və ya eyni şəkildə bizə həm Amerika Birləşmiş Ştatlarının dövlət nümayəndələri gələ bilər, həm də Rusiya Xarici İşlər Naziri Sergey Lavrov gələ bilər və burada ortaq bir masa formalaşdırıb onların arasında müəyyən məsələ müzakirəsi üçün müəyyən ümumi prinsiplər müəyyən edilməsi və mümkün ola bilən sülh danışıqları üçün bir müzakirə mühiti formalaşdıra bilirik. Düşünürəm ki, masanın bu humanitar formunun məhz indi qurulması əslində dünyanın ən çox ehtiyacı olan bu danışıq müzakirə mühitinə bir töhfə vermək təmində. Buyurun Cavid müəllim, sizin fikirləriniz. Əslində son illərdə dünyada bu cür forumların sayının artdığını görürük. Avropadan yaxın Şərqə, Cənubi Qafqaza və Mərkəzi Asiyaya qədər. Bunun səbəbi dünyada, dünya sistemində yaşanan keçiddir. Və bu keçidin daha sülh yolu ilə, daha sakit bir şəkildə, müharibələr yolu ilə deyil də təmin olunması üçün bu cür forumların sayının artması əslində təsadüf deyil. Hər kəs öz üstünə düşən rolu oynamağa çalışır ki, bu məsələdə öz vəzifəsini yerinə yetirsin. Əlbəttə ki, daha uğurlu, daha tanınmış forumlara həyata keçirilən tərəflər oradakı, necə deyim, buradakı hadisədən, buradakı mübarizədən öz daha böyük payını alır. Azərbaycanın kənardan belə danışanda əlbəttə ki, belə bir sual ortaya çıxa bilər ki, Azərbaycan kimi bir dövlətin, kiçik bir dövlətin, Cənubi Qafqazda belə böyük bir keçid dövründə, dünya çapındakı keçid dövründə necə rol ola bilər? Əslində, bu sualın cavabı məncə forum çərçivəsində İngiltərənin baş naziri tərəfindən Cənab Prezidentə yazılan məktubda öz əksini tapdıbdır. O məktubu oxuduğumuz zaman əslində Azərbaycanın bu qlobal keçid dövrü baxımından əhəmiyyətli rol oynayan Ukrayna-Rusiya müharibəsindəki mövqeyi orada öz əksini tapıb və bu olduqca vacib bir məsələdir. Daha əvvəl bildiyiniz kimi Amerikanın prezidenti tərəfindən göndərilən məktublarda Joseph da Joseph Biden tərəfindən ünvanlanan məktubdadır, bəli. Azərbaycanın məhz sabitləşdirici faktor bəli, yəni rolünü oynadığı Cənubi Qafqazda. Baxdığımız zaman bu platform Azərbaycan üçün birincisi dünya bu keçid dövründə dünya məsələlərinin müzakirə olunduğu bir platformdur. İkincisi bu Azərbaycanın dünyaya tanıtdırılması platformdur. Və üçüncüsü yenə bizim üçün olduqca əhəmiyyətli bir məsələdir. Azərbaycan-Ermənistan normallaşma prosesinin, diplomatik müzakirə prosesində Azərbaycanın mövqeyinin dünya ictimaiyyətinin mövqeyini formalaşdıran şəxslərə çatdırılması. Gəlin elə Cənab Prezidentin nitqindən Azərbaycanın sülh və əməkdaşlıq mövqeyinin çatdırılması ilə bağlı bir çıxışını izləyək, sonra davam edərik. Buyurun. Bizim Qafqazla bağlı baxışımız İnteqrasiya və əməkdaşlıqdan ibarətdir və Azərbaycan bir neçə dəfə buna start verməyi, ilkin addımları atmağı təklif edib. Biz bu məsələ ilə bağlı Gürcüstanlı həmkarlarımızla məsləhətləşmə aparmışıq və Gürcüstan hökuməti də bu ideyanı dəstəkləyir. Gürcüstanda Azərbaycan, Gürcüstan və Ermənistan Xarici İşlər Nazirləri səviyyəsində üç tərəfli görüşün keçirilməsi və dialoqun başlanılması. Təəssüflər olsun ki, Ermənistan bundan imtina edir. Bunun səbəbini bilmirəm və buna qane edici izahat tapa bilmirəm. Bildiyim qədər buna bənzər təşəbbüslər bəzi Avropa təsisatları tərəfindən də irəli sürülüb. Lakin yenə də imtina edilib. Ermənistan Cənubi Qafqazda sülh istəmirsə, istədiyi nədir? Onlar növbəti müharibə istəyirlərsə, bu onlar üçün fəlakət olacaq və onlar bunu yaxşı anlayır. Hesab edirəm ki, Ermənistan hökuməti və oradakı revanşist qüvvələr aydın şəkildə dərk edirlər ki, bu onların dövlətçiliyinin sonu olacaq.
Bəli, əslində cənab prezident İlham Əliyevin bu Ermənistana xəbərdarlığı idi və Ermənistan sülh istəmirsə, onda nə istəyir? Çünki Azərbaycan konkret olaraq sülhə doğru addımlarını atıb və delimitasiya komissiyasını yaradıb, bütün belə deyək də üzərinə düşən öhdəlikləri yüksək ali səviyyədə yerinə yetirib. Amma bir ildən çox vaxt keçməsinə baxmayaraq Ermənistan tərəfi belə deyək də destruktiv mövqe göstərməklə bütün sülh proseslərinə yayınmağa cəhd göstərir. Ermənistan sülh istəmirsə, nə istəyir? Buyurun, Cəlimən. Təbii, bugünləri Azərbaycan Respublikasının prezidentinin verdiyi təkliflər dünya ictimaiyyəti tərəfindən, dünyanın aparıcı ölkələri tərəfindən xüsusi qiymətləndirilir və xüsusi əhəmiyyət kəsb eləyir. Ona görə ki, bu təklifləri Azərbaycan verməklə bir daha dünya ölkələrinə, ictimai təşkilatlara, beynəlxalq təşkilatlara sübut edir ki, Azərbaycan Qafqazda sülh istəyir. Müharibədə qələbə çalsa da, amma yenə qonşuluq münasibətlərini davam etdirmək, ondan sonra müəyyən əlaqələrin, iqtisadi əlaqələrin, siyasi əlaqələrin, diplomatik əlaqələrin qurulmasını istəyir. Sərhədlə bağlı delimitasiya, demarkasiya məsələlərində komissiyanın Azərbaycan tərəfindən artıq yaradılıb, sülh komissiyası artıq yaradılıb və bunların görüşləri də təmin olunub. Amma bu günləri Ermənistanda müəyyən separatçı qüvvələr var ki, hansı ki bu işlərə mani olmağa cəhdlər göstərirlər, hansı ki 30 ildə Azərbaycan torpaqlarını öz xalqına xəyanət edərək işğala məruz qoyub Azərbaycan torpaqlarını və öz övladlarının qırılmasını, öz iqtisadiyyatının çökməsi, öz insanların sosial məsələlərin həllini belə həll olmamasını istəyərək Ermənistanı, necə deyim, iqtisadi cəhətdən, siyasi cəhətdən, bütün sahələrdən götürsən böhran vəziyyətinə gətirib. Amma bu günləri orada müəyyən qüvvələr var ki, bunu anlayırlar ki, bunun perspektivi yoxdur. Qonşuluq münasibətləri yaranmalıdır, iqtisadi əlaqələr qurulmalıdır, siyasi əlaqələr qurulmalıdır, kommunikasiyalar açılmalıdır, beynəlxalq əlaqələr yaradılmalıdır. Amma buna mani olan qüvvələr təbii ki, başqa məqsədlər güdürlər. Bunun arxasında mənlə başa düşürən başqa qüvvələr də var. Amma onlar düşünmürlər ki, xalq özü artıq düşünür ki, bunları bu separatçı ideyalarından təhlükəyə aparırlar. Xalqın məhvinə, dövlətin məhvinə aparırlar. Bunlar anlamalıdırlar ki, Azərbaycan təkliflərini qəbul etməklə öz xalqlarını normal iqtisadi inkişaf yoluna, sosial inkişaf yoluna çıxartmaqla qonşuluq münasibətlərini qoruyub saxlaya bilərlər, sərhədlərini qoruyub saxlaya bilərlər və inkişaf edə bilərlər. Bunun üçün də beynəlxalq təşkilatlar da bugün Ermənistana təzyiq etməlidirlər. Bu Ermənistan qarşısında tələblər qoymalıdırlar ki, və bəzən bunlara şərait də yaradırlar, beynəlxalq təşkilatlar bunlara iqtisadi cəhətdən köməklilər edirlər, yüksək məvaciblər ayrılırlar. Amma bu məvacibləri bu insanların rifahına xərcləmək əvəzinə bunlar yenə silah, sursat əldə etmək, ərazilərində hərbi bazalar saxlamaq, o hərbi bazaları genişləndirmək, qonşu dövlətə iddiasından əl çəkməməklə görürsən ki, bu işlərə maneçilik törədir. Amma bir daha Azərbaycan Respublikasının prezidentinin xüsusi bu çıxışı, bir daha dünya ölkələrinin ictimai nümayəndələrinə, ekspertlərə anlatması çox vacib məsələdir ki, qoy görsünlər ki, həmi 44 gün müharibədə Azərbaycan beynəlxalq hüquq normalara rayət etməklə torpaqlarını azad etdi. Bugün də o təklifləri verməklə yenə beynəlxalq hüquq normalarına qələbə çalmış ölkə kimi rayət etməklə sülhə daimi gələcək sülhə nail olmaq istəyir. Və təbii ki, sülhün yolu Zəngəzur dəhlizindən, nəqliyyat kommunikasiya xətlərinin açılmasından gedir. Bu olduqca vacibdir. Elə az sonra biz cənab prezident İlham Əliyevin məhz Zəngəzur dəhlizinin açılması ilə bağlı fikirlərini də izləyəcəyik və beynəlxalq platformadan bir daha Zəngəzur dəhlizinin qlobal əhəmiyyəti barədə dünyaya mesajlar verdi cənab prezident. Amma təəssüflər olsun ki, Ermənistanın yenə də sülh pozuculuq misiyası Zəngəzur dəhlizinin açılmasını yubadır. Təbii ki, bizim də alternativ mexanizmlərimiz var, Ermənistanı sülhə məcbur etmə mexanizmlərimiz var və bu nələrdən ibarət ola bilər və Zəngəzur dəhlizinin bir daha qlobal əhəmiyyəti barədə istərdim, Emin müəllim, sizin fikirlərinizi alaq. Çünki, qlobal təhdidlər, qlobal problemlər fonunda Zəngəzur dəhlizinin əhəmiyyəti də
getdikcə artır. Nəzərə alsaq ki, həm elektro ötürücü qabiliyyətinə malik bir dəhlizdən söhbət gedir, nəqliyyat kommunikasiyanın açılması belə deyək də prosesindən söhbət gedir. Belə bir vacib məqamda Ermənistanın bu prosesi yubatması necə nəticələnə biləcək? Buyurun. Əslində dünyada baş verən hadisələri elə cənab prezidentin çıxışında biz gördük. İlkin olaraq nədən başladı ki, bu gün dünyada təhlükəsizlik problemləri var. Təhlükəsizlik problemində deyəndə bir iki növbədə qida təhlükəsizliyi, enerji təhlükəsizliyi problemləri çox mövcuddur. Bu isə öz növbəsində digər fəsadlar da yaradır. Və bunun qarşısını alınması üçün təbii ki, birgə müzakirələrin aparılmasına ehtiyac var. Və bugünkü kəskin vəziyyətə gətirilib çıxardan səbəbləri təhlil etsək, görər ki, bu pandemiya dövründə müəyyən məhdudiyyətlər yarandı. Bildiyimiz kimi, məhdudiyyətlər əsnasında nə oldu? Bildik ki, gördük ki, deməli, nəqliyyat, logistik xərclər artdı, sonradan da başladı. Enerji daşıyıcıların qiymətləri artdı və nəticədə qlobal inflyasiya, qida məhsulların qiymətlərin artırılmasının məhdudlaşması və s. və ilaxır. Artıq bu qlobal bir problemdir və bunun müzakirə etməyə ehtiyacı var. Və bu şəraitdə ən çox da maraqlısı odur ki, ta ki biz enerji problemlərindən hansı qitə rastlaşdı. Adətən ənənəvi olaraq biz tarixə diqqət yetirsək, bu böhrandan sonra daha çox ziyan çəkənlər bu Afrika, digər ölkələr olsa, bu dəfə isə daha çox Avropanı biz gördük ki, Avropada qazın qiyməti kəskin dəfələrlə artdı. Biz gördük ki, qış aylarında müəyyən hərbi münaqişələr nəticəsində Avropa bu təhlükəliklə daha çox qarşılaşdı. Və mən hesab edirəm ki, bugünən bu şəraitdə və digər tərəfdən bax acə bir dərman təchizatında biz görürük ki, baxsaq bugünən kooperasiya dövründə yaşayırıq. Acə bir dərmanın istehsalında biz görürük bir çox ölkələrdə bu məhsul gətirilib çatdırılıb. Bu vaxtında çatdırılmayanda dərman istehsalı dayanırdı. Bu isə müəyyən problemlər yaradır. Və bu baxımdan bugünən bu təhlükəsizlik təmin olunması ki, bu tranzit əlaqələrin münasibətlərin yaranmasına ehtiyac var və Azərbaycan ərazisində bildiyimiz kimi kifayət qədər belə bu dəhlizlər keçir və bu dəhlizləri keçməsi üçün də Azərbaycan müvafiq tədbirlər görür. Bildiyimiz TANAP, TAP boru kəmərləri çəkib və s.ə.v. və bugünlər biz Avropaya qədər dəmir yolu çəkmişik və s.ə.v. Və bugünlər Azərbaycan bir də bu lider mövqeyi tutaraq bunu həyata keçirdi. Və təbii ki, burada Ermənistansa baxırıqsa, Ermənistan bu şərtdə görür ki, bu istər-istəməz, bu günlərim hətta münasibətlər yaxşılaşarsa, Ermənistan bilir ki, həm iqtisadi cəhətdən, yəni ki, münasibətlər qurularsa da burada bir ölkələr arasında, müəssislər arasında rəqabət başlayacaq və 30 il ərzində bu ərazini zəbt eləyib, heç nəyə nail olmayıb, əksinə əhalisinin yarısını köçüb uğradı ərazindən. Başa düşür ki, bu münasibətlər qurulandan sonra da belə bu iqtisadi cəhətdən ucuzacaq. Ən yaxşı da belə destruktiv mövqe tutub, bilmirəm, onun üçün daha vəziyyətə pisləşəcək və özünü belə cənab prezident öz ölkəsini dalan vəziyyətinə salıb. Biz alternativ artıq bildiyimiz kimi Zəngəzur. Amma ümumiyyətlə sual olunur ki, Ermənistanın təkcə özündən mi asılıdır? Yəni bu qədər qlobal əhəmiyyətə malik kommunikasiyanın açılmasını ləngitməsi. Çünki burada Çinin maraqlarını nəzərə almaq lazımdır, digər böyük ölkələri nəzərə almaq lazımdır və həmin belə deyək də böyük güclərin belə deyək beynəlxalq oyunçuların Ermənistana təzyiqləri nədən ibarət olmalıdır? Turab müəllim. Bilirsiniz, ümumiyyətlə, biz son dönəmlər fikir versək, dünyada həm də bu strateji dəhlizdə uğrunda bir mübarizə baş qaldırır. Yəni, və burada da əsasən şərq-qərb istiqamətində inkişaf edən, hərəkətin dəhlizləri şimal-cənub istiqamətində olan dəhlizlərin bir mübarizəsini görə bilərik. Belə ki, Avropa İttifaqı daha çox Çin üzərindən, şərqdən qərbə doğru gedən dəhlizlərin olmasına maraqlıdır və bunların təhlükəsizliyinə maraqlıdır ki, davamlı olaraq həm Avropada olan mal və xidmətlərin Çinə və qarşı olan Çində olan mal və xidmətlərin də Asiyadan qərbə çatdırılmasını təmin eləsin. Eyni şəkildə biz Rusiya Federasiyasının və məsələn, deyək ki, Asiyada da Hindistanın bunun tam əksində maraqlı olduğunu görürük. Onlar daha çox şimal-cənub istiqamətində bu dəhlizin inkişafına maraqlıdırlar ki, burada həm Hindistandan çıxan və mal və xidmətlər İran üzərindən daha sonra Azərbaycan Xəzər dənizi və Orta Asiyadan keçməkdə Rusiyaya və oradan Avropaya daha qısa müddətə çata bilərlər. Və burada əsas məsələ ondan ibarətdir ki, bu şimal-cənub istiqamətində dəhlizə inkişaf edərsə, demək olar ki, Asiya ilə Avropa arasındakı bütün ticarət Rusiyanın və onun müttəfiqlərinin daha çox əlində cəmlənmiş olacaq. Çünki burada istər-istəməz İran üzərindən keçid var və daha sonra Mərkəzi Asiya və ya Xəzər dənizi üzərindən. Azərbaycan bu məsələ yanaşması necədir? Biz mümkün qədər bütün istiqamətlərdə bu koridorları inkişaf etdiririk, inşası ilə maraqlıyıq və son məqamda biz təklif edirik ki, biz hər iki tərəfə, və dünyadakı bütün qüvvələrə öz ərazimizdən bir hub kimi, qovşaq kimi istifadə etməyə icazə veririk.
Şimal, istər şimal cənub istiqamət olsun, istər şərq qərb istiqamət olsun, Azərbaycan ərazisindən bir neçə alternativ artıq demək olar ki, nəqliyyat dəhlizləri formalaşdırılıb. Bunun ən bariz nümunəsi demək olar ki, Azərbaycan bütün strateji xətlər şərq-qərb istiqamətində inkişaf etməkdədir. İstər bu neft-qaz dəhlizləri olsun, əvvəllər deyək ki, Bakı-Tiflis-Ceyhan'da, Bakı-Supsa'da, ən son Tanap-Tap, Bakı-Ərzurum qaz kəmər və s. Və sadəcə bu enerji ehtiyatlarında deyil. Məsələn, Bakı-Tiflis-Qars dəmir yol xəttidir, hansı ki artıq indi bu xətti nə qədər əhəmiyyətli olduğu üzrə çıxır. Çünki Rusiya ərazisindən birisi müharibəyə görə Çindən bir çox məhsullar Avropa ərazisində çatdırıla bilmir və avtomatik olaraq Mərkəzi Asiya yolu ilə daha sonra Xəzər dənizi və Bakı-Tiflis-Qars artıq demək olar ki, önəmli ölçüdə bu yüklərin daşınmasında iştirak edir. İndi alternativ olaraq buna cənub xətti üzrə də bir Zəngəzur üzərindən bir dəmir yolu xətti və avtomobil yolu yenə təklif olunur ki, bu şərqlə qərbəsində bir köprü oynasın və bu sadəcə nəqliyyat və enerji ilə də məhdud deyil. Yəni, fiber optik xətlərin şərq-qərb istiqamətində Azərbaycan üzərindən, Qara dəniz üzərindən Avropa bağlanması hal-hazırda yenə eyni istiqamətdə həyata keçirilir və gələcəkdə bilirsiniz ki, Xəzər dənizindən artıq çox milyardlı yatırımlar qoyulacaq, investisiyalar qoyulacaq. Ən son birisi Təkmastar şirkəti ilə bağlanan müqavilə 10 milyard dolar həcmini keçirir deyə müqavilə və Xəzər dənizi üzərində istehsal olunacaq alternativ enerji, külək və günəş enerjisi yenə Azərbaycan üzərində Gürcüstana Qara dənizin dibi ilə yüksək gərginlikli kabellərlə Rumıniyaya ötürüləcək və Rumıniya baş naziri də buna bağlı ikinci razılıq əldə olunur. Bəli və Zəngəzur dənizinin də elektro ötürücü olaraq bu belə deyək də kontekstdən də əhəmiyyəti böyükdür. Cənab prezidentin məhz nəqliyyat kommunikasiyalarının açılması Zəngəzur dəhlizi ilə bağlı fikirlərini izləyək. Sonra Cavid müəllim sizlə davam edəcək. Buyurun. Biz kommunikasiyaların açılması ilə bağlı Ermənistanın 2020-ci il 10 noyabr tarixli imzalanmış üç tərəfli bəyanata əməl edəcəyini gözləyirik ki, Azərbaycanın Naxçıvan Muxtar Respublikası ilə əlaqəsi olsun. Əfsuslar olsun ki, Ermənistan tərəfindən kapitulyasiya aktının imzalanmasından bəri bir il yarımdan çox vaxt keçib, lakin indiyə kimi heç bir çıxış təmin olunmuyor. Bu, qəbul edilməzdir. Birincisi, bu, Ermənistan tərəfindən üç tərəfli bəyanatın müddəalarının pozulmasıdır və bu, regionda sanki bir disbalans yaradır. Çünki eyni bəyanat əsasən, Azərbaycan Ermənistandan, Azərbaycanın erməni əhalisinin yaşadığı Qarabağ bölgəsinə maneəsiz çıxışın təmin olunması üçün üzərinə öhdəlik götürdü. Beləliklə, bir il yarım vaxtdır ki, ermənilər Laçın rayonundan istifadə edirlər və maneəsiz əlaqəyə malikdirlər. Azərbaycanlılar isə Ermənistan ərazisindən keçən yoldan bizi Naxçıvanla birləşdirən Zəngəzur dəhlizindən istifadə edə bilmirlər. Bu ədalətsizdir və biz bununla razılaşmayacaq. Bəli, razılaşmalara əsasən Azərbaycan ermənilərə belə deyək də çıxış yolu olaraq açıq yol verib Laçın dəhlizindən. Amma təəssüflər olsun ki, Ermənistan öz öhdəliyinə düşən belə deyək də, prosesləri yerinə yetirmir. Disbalans yaradan Ermənistana belə deyək, hansı formada təsir göstərilməlidir? Təsir mexanizmlərimiz nədən ibarət ola bilər? Xüsusilə də burada Laçın dəhlizinə belə deyək də, alternativ yolların çəkilməsi ilə bağlı. Buyurun. 10 noyabr bəyannaməsindən sonra Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması istiqamətinin bir neçə müzakirə istiqaməti başladı. Birincisi, nəqliyyat xətlərinin açılması, ikincisi, sərhədlərin delimitasiyası, demarkasiyası və üçüncüsü, sülh sazişi, yekin sülh sazişi üçün müzakirələr. Burada ən ümid verici məsələlərdən biri nəqliyyat xətlərinin açılması ehtimalı idi ki, bu istiqamətdə ilk bəyannamə də Moskvada, 2021-ci ilin yanvar ayında Moskvada imzalandı və mart ayından etibarən üç ölkənin baş nazirlərin müavinləri səviyyəsində görüşlər başladı. Lakin təəssüflər olsun ki, sonraki dövrdə biz gördük ki, Ermənistan tərəfindən burada müəyyən maneələr yaratdı.
yaradıldı və bu sadəcə Ermənistanla bunu mən məhdudlaşdırmazdım. Hı. Bunu müəyyən bəzi dövlətlər var ki, xarici dövlətlər var ki, onlar da bu prosesi regiondakı geosiyasi mübarizənin bir vasitəsi olaraq gördülər və çalışdılar ki, Zəngəzur koridorunu gecikdirsinlər. Məsələn, keçən ilin iyun ayının etibarən Avropa İttifaqı tərəfindən Şimal-Cənub dəhlizi məsələsi gündəliyə gətirildi. Daha sonra Avropa İttifaqı bunda biraz geri çəkildi. Ermənistan tərəfindən bu proses biraz daha irəliyə aparmağa çalışdı. Cənab Prezident forumda çıxış elədiyi zaman Ermənistan parlamentinin sədri İrandaydı və İranda bu cənub, Şimal-Cənub dəhlizini müzakirə edildi. Yəni, onların planlamasına görə bu Şimal-Cənub dəhlizi Fars körfəzindən başlayacaq, Qara dənizə, Balqaristana qədər uzanacaqdı. Və eyni zamanda... Bu da iqtisadi cəhətdən sərfəli görünmür. Ondan iki gün əvvəl Ermənistan baş naziri Paşinyan Qətərdə səfərdə olduğu zaman Əl-Cəzirəyə verdiyi müsahibədə də bu məsələni Şimal-Cənub dəhlizi bizim üçün prioritet təşkil edir. Yəni, onlar görünür ki, indiki halda Zəngəzur dəhlizini gecikdirməyə çalışırlar və burada daha çox Şimal-Cənub dəhlizi məsələsini gündəmə gətirir. Əlbəttə ki, Azərbaycan üçün burada Ermənistana təzyiq vasitəsi çoxdur. Bunlardan hər şeydən əvvəl Zəngəzur dəhlizinin həyata keçib-keçməmə məsələsi bizdən çox Ermənistan qədər əhəmiyyətlidir. Çünki bizim Naxçıvana çatmaq üçün alternativ yollarımız var. Bu İran üstündən də var, Gürcüstan, Türkiyə üstündən də var. Bugünlərdə, daha doğrusu son illərdə müzakirə olunan məsələlərdən biri də dəmir yolu, Pakitflis-Kars dəmir yolunun Karsdan Naxçıvana qədər uzadılması məsələsi gündəmdədir və o istiqamətdə də işlər davam etdirilir. Digər tərəfdən İran üstündən Naxçıvan nə əlaqə, hava yolu ilə Naxçıvan nə əlaqə. Yəni, bu mənada təsadüfü deyil ki, biz Azərbaycanda bəzən bu Zəngəzur haqqında şərhlər verilərkən Ermənistan üçün izolyasiyadan çıxmaq üçün son şansdır deyilir. Şimal-Cənub dəhlizi üçün ilkin hesablamalara görə 3,6 milyard dollar pula ehtiyac var ki, buna hələ ki verə bilən tərəf yoxdur. Avropa İttifaqı yayda söz verdi ki, 600 milyon avro pul ayıracaq, o hələ ortada o pul da yoxdur. Rusiya-Ukrayna müharibəsindən sonra onlar üçün də prioritet biraz daha Ukraynaya doğru dəyişibdir. Bizim üçün ikinci məsələ əlbəttə ki, Laçın məsələsidir. Yəni, necə 10 noyabr bəyannaməsində Zəngəzur Azərbaycanla Naxçıvan Muxtar Respublikası arasında maniyyəsiz gediş-gəliş varsa, Laçında da var. Yəni, orada maniyyəsiz gediş-gəliş olmayacaqsa, yol olmayacaqsa, bu tərəfdən də Azərbaycan tərəfi rahat bir şəkildə yolu bağlayacaqdır. Yəni, Azərbaycan üçün, Azərbaycandan çox bu məsələ daha çox Ermənistan üçün vacibdir. Amma təəssüflər olsun ki, Ermənistan bunu bu şəkildə qiymətləndirmir və bunu necə keçdiyimiz 30 il ərzində bu məsələdə düzgün, pragmatik yanaşma göstərmədi və ikinci bir müharibəyə səbəb oldusa, indi də o istiqamətdə addımlar atılır. Və Paşinyanın həyata keçirdiyi bu siyasət, məsələ, baxırsan ki, Paşinyanın Qətərdə verdiyi mesajlar, Ermənistan parlamentinin rəhbərinin İranda verdiyi mesajlar. Üstəlik, Əl-Cəzirə telekanalına verdiyi müsahibədə də, belə deyək də, qeyri-atiq vaxt fikirlər söyləyib. Yəni, delimitasiya prosesi digər məsələlərdən ayrıdır. Yəni, çox, bilirsiniz, çox belə qarışıq, açıq olmayan, aydın olmayan. Sonra Ermənistan Xarici İşlər Naziri... Və yeri gəlmişkən status məsələsi ilə bağlı, dırnaqarası status məsələsi ilə bağlı da çox belə deyək də qeyri-müəyyən fikirlər söylənir. Ermənistan Xarici İşlər Naziri ATƏT-in Parlament Asambleyasının sədri ilə Ermənistanda görüşdü. Yəni, bütün bunların, hamısı ki, bunların... Cəlim, sözündə qüvvət Ermənistan tərəfinin dırnaqarası statusla bağlı fikirlər söyləyən qüvvələrinə Cənab Prezidentin tutarlı bir cavabı var, mesajı var. İzləyək, davam edəcək. Buyurun. Status məsələsinin gündəmə gətirilməməsi ilə bağlı şifahi razılıq var idi. Təəssüflər olsun ki, bu baş verir və bunun çox ciddi nəticələri ola bilər. Ermənistan Azərbaycanın ərazi bütövlüyünü sual altına qoyacaqsa, Azərbaycan üçün Ermənistanın ərazi bütövlüyünü sual altına qoymaqdan başqa çıxış yolu olmayacaq. Tarixi nöqteyi nəzərdən bizim bunu etməyə hüququmuz var. Ötən əsrin tarixində
Aydın göstərilir ki, 1920-ci ilin noyabrında Azərbaycanın sovetləşməsindən 6 ay sonra Sovet hakimiyyəti Azərbaycanın tarixi parçası olan Zəngəzuru Ermənistana birləşdirdi. Yəni Ermənistan Qarabağdakı ermənilər üçün status tələb etməyə cəhd edəcəksə, nə üçün Azərbaycanlılar Qərbi Zəngəzurda özləri üçün status tələb etməsin? Həmin ərazilərin əhalisi tamamilə Azərbaycanlılardan ibarət olub. Bu yanaşma çıxılmaz vəziyyətə gətirib çıxaracaq və hesab edirəm ki, Ermənistan hökuməti 2-ci Qarabağ müharibəsinin dərsini unutmamalıdır. Həmin dərsi yaxşı öyrənməli və Azərbaycana qarşı hər hansı ərazi iddialarından çəkinməlidir. Bəli, tarixi faktlara istinad etdi cənab prezident. Nə üçün, əgər Ermənistan tərəfi bu kimi addımlar atacaqsa, Azərbaycan niyə tarixi torpaqlarına belə deyək də istinad edərək öz prinsipial mövqeyini ortaya qoymamalıdır? Buyurun, Cavid, mənim fikirlərinizi bildirək. Bilirsiniz, mən indi Paşinyan hökumətinin keçmiş Koçaryan Sarkisyan hökumətinin siyasətini müqayisə elədiyim zaman təəssüflər olsun ki, Paşinyan hökumətində keçmişə dönüş var. Necə onlar məsələnin birbaşa Azərbaycanla həllindən qaçaraq alternativ yollar axtarırdısa özləri üçün, indi də eyni şeylər görürəm. O ki, yəni, istər koridor məsələsi, yəni Zəngəzur dəhlizi məsələsini analiz eləyəndə, istər status məsələsində onların mövqeyini analiz eləyəndə heç də müsbət istiqamətdə prosesin getdiyini mən görmürəm. Cənab Prezident daha əvvəl də Zəngəzurda yaşayan Azərbaycanlıların status məsələsini gündəmə gətirdi, amma mən indiki gündəmin və ya indiki platformun çox daha fərqli olduğunu düşünürəm. Daha əvvəl bir dəfə daxili auditoriyaya verilən mesaj idi, bir dəfə ekspertlər səviyyəsində verilən mesaj isə, indi isə daha çox keçmiş dövlət başçıları və nazirlər səviyyəsində bir səviyyə daha yüksəldilmiş səviyyədədir. Yəni, düşünürəm ki, bu gedərək bu istiqamətdə proses gedir. Yəni, mən bir gün görəcəyik ki, Azərbaycan rəsmi şəkildə oradakı Azərbaycanlıların status verilməsi haqqında Ermənistandan tələb irəli sürülə bilər. Yəni, məncə, Ermənistan bu istiqamətdə və ya Ermənistanı dəstəkləyən tərəflər bu istiqamətdə ciddi-ciddi oturub düşünməlidir. Buna bizim həm tarixi hüququmuz var, həm də ki, dövlətlər arasındakı münasibətlər qarşılıqlıq prinsipi əsasında qurulur. Yəni, o səndən bir şey tələb eləyirsə, səndən bir şey verməni tələb eləyirsə, sənə də eyni səviyyədə nə isə verməlidir və bizim buna haqqımız var. Digər tərəfdən, təəssüflər olsun ki, son 30 ilin təcrübəsi, 2-ci Qarabağ müharibəsi və ondan sonra davam eləyən proses bunu göstərir ki, Ermənistan sadəcə təzyiqin və təsirin sıxışdırılmanın nəticəsində nə isə addım atır. Bu səbəbdən Azərbaycanın bu istiqamətdə ən uğurlu addımlarından biri hücum diplomatiyası oldu ki, Azərbaycan ciddi bir şəkildə, sürətli bir şəkildə artıq məcbur edir ki, Azərbaycan bu istiqamətində hücum diplomatiyasını və Ermənistan üstündəki təzyiqlərini artırmış olsun. Düşünürəm ki, Zəngəzur məsələsində status tələbi də Azərbaycanın növbəti bu istiqamətdə atmış olduğu addımlardan biri olacaq. Bunda yenə dediyim kimi itirən tərəf Ermənistan olacaqdır. Ermənistan hələ də üçüncü tərəflərin və ya alternativ mənbələr axtarmaqla iki tərəfli görüşmədən qaçmağa və ya prosesləri uzatmağa çalışır. Və prosesləri uzadacaqsa, o Ermənistan üçün necə nəticələnəcək? Təbii ki, bununla bağlı müzakirələrimiz davam edəcək, amma belə deyək də, Bakı Qlobal Forumun panel iclasları davam etdirilir. Az sonra biz xəbərlər xidmətinin də məhz panel iclasında olan əməkdaşına bağlanacaq, son məlumatları çatdıracaq. Amma Cəlil müəllim, hələ ki, sizin fikirlərimizi davam etdirək. Cənab Prezident İlham Əliyevin daha bir vacib mesajı məhz ATƏT-in Minsk qrupu ilə bağlı Ermənistan tərəfinin səsləndirdiyi fikirlərə cavab oldu. Bununla bağlı istərdə fikirlərinizi alaq. Əgər mümkünsə, rejissorumuzdan xahiş edərdim. İlk öncə Cənab Prezidentin məhz ATƏT-in Minsk qrupu ilə bağlı səsləndirdiyi fikirlərini izləyək. Buyurun. Sizin bilməyinizi istədiyim digər bir məsələ ATƏT-in Minsk qrupunun fəaliyyəti ilə bağlı tərziyyələrlə əlaqədardır.
Minsk qrupu 1992-ci ildə təsis edilib və onun mandatı münaqişənin həllinə yardım etməkdən ibarət olub. Lakin faktik olaraq onun fəaliyyəti sıfırla nəticələnib. Təsəvvür edin ki, ATƏT-dən mandat almış bu qrup 28 il ərzində heç bir nəticə əldə etməyib. Azərbaycan Qarabağ münaqişəsini həll etdikdən sonra Minsk qrupunun fəaliyyətinə artıq ehtiyac yoxdur. Hesab edirəm ki, hər kəs bunu anlayır. Xüsusilə Rusiya-Ukrayna müharibəsindən sonra aydındır ki, Minsk qrupunun 3 həmsədr ölkəsi bir araya gələ bilməz. Və biz bununla bağlı artıq mesajlar almışıq. Bu qrupun həmsədrlik institutu fəaliyyət göstərməyəcək. Yəni, Minsk qrupu funksiyasını itirib. Bunu yenidən dirçəltmək cəhdləri də səmərəsizdir. Düşünürəm ki, bunun ən yaxşı yolu Minsk qrupuna əlvida deməkdir. Təşəkkür edirik və əlvida. Yox, yalnız əlvida demək olar. Yəni, 30 il kifayətdir. Təqaüda çıxmaq vaxtıdır. Bəli, əlvida yox, bir dəfəlik əlvida. Əslində, cənab prezidentin bu çıxışı bir daha Valdai klubundan səsləndirdiyi Qarabağ Azərbaycandır və nida işarəsi. Yəni, konkret olaraq net sözü söylədi bu platformadan cənab prezident. Qısaca gəlin mənim fikirlərinizi, çünki biz xəbərlər xidmətindən də bağlanacağıq. Bəli, çox gözəl deyə bilirsiniz ki, beynəlxalq təşkilatlar bəzən dünyada gedən proseslərə təsir etmək imkanlarına malik deyirlər. O cümlədən maraqlı qüvvələrdir ki, ATƏT-in Minsk qrupu 28 il müddətində Azərbaycan-Ermənistan münaqişəsinə təsir göstərə bilmədi, ideyalar ortaya qoymadı, ədalət mövqeyini dəstəkləyə bilmədi, ədaləti müdafiə edə bilmədi. Ona görə məcbur oldu ki, Azərbaycan öz gücünə bu prosesləri həll etdi. O cümlədən Birləşmiş Millətlər Təşkilatının da 4 qətnamə qəbul etdilərsə, amma bu qətnamənin uzun müddət icra mexanizmini tapa bilmədilər. Amma Azərbaycan Respublikasının Ali Başkomandanı bunun icra mexanizmini tapdı, Azərbaycan torpaqlarını işğaldan azad etdi. Bugün insanlar orada sülh şəraitində yaşayırlar, qururlar, yaradırlar və Azərbaycanın gözəl məkanı olan Qarabağı cənnət məkanına çevirirlər. Və bu kimi Bakı qlobal forumlarını təşkil edirlər. Şuşa da bu forma ev sahibliyi edəcək. Artıq Şuşamız, belə deyək də, bir sıra beynəlxalq tədbirlərə ev sahibliyi edir. Və Bakı qlobal forumu panel iclasları formasında öz işini davam etdirir. Hansı məsələlər müzakirə olunur? Əməkdaşımız Sədaqət bizimlədir. Salamlayırıq Sədaqət, buyur. Müzakirələr hansı formada davam edir? Hansı mövzular müzakirə olunur? Buyur, söz səndə. Salam Jalə, hər vaxtın xeyir olsun sizi və tamaşaçıları salamlayırıq. Sayca 9-cusu reallaşdırılan Qlobal Bakı Forumu öz işinə davam etdirir. Hazırda isə 6-cı panel müzakirəsi keçirilir. Məhz bu panel müzakirəsində dəyişən Avropa Qərbi Balkanlarda təhlükəsizlik mövzusunu əhatə edir və Amerikanın Milli Təhlükəsizlik Komitəsinin prezidenti Suzan Eliotun moderatorluğu ilə keçirilən bu panel iclasında Albaniyanın prezidenti Ilir Meta da çıxış etdi. Ümumilikdə isə bir sıra əhəmiyyətli, önəmli məsələlər müzakirə edilir və bilirsiniz ki, artıq bugün forumun ikinci günüdür və bugün çərçivəsində 4 panel iclası təşkil olunacaq. Bugün artıq qeyd etdiyim kimi 3-cü panel iclasıdır ki, artıq keçirilir. Bundan sonra da bir panel iclası baş tutacaq. Təxminən saat 6-da forum öz işini yekunlaşdıracaq. Ümumilikdə isə forum sabah da davam edəcək və bu günlər ərzində bilirsiniz ki, 50-dən çox ölkədən 400-ə yaxın mötəbər qonaq ölkəmizdə səfərdədir, qonaqdır. Forumun iştirakçısıdır və təbii ki, biz mütəmadi olaraq həmin qonaqların fikirlərini istər forumla bağlı, istərsə də elə də Qafqazda yaranan təbii ki, bu fikirləri Sədaqət aydındır, təəssüflər olsun ki, eyni zamanda bu forumun vaxtımız qısadır, xəbərlərin qarşısındakı belə deyək də saatlarında daha geniş formada öz fikirlərinizi çatdırarsınız, son məlumatları çatdırarsınız. Biz sizə təşəkkür edirik, minnətdarıq. Və Emin müəllim, qeyd etdi əməkdaşımız, Amerikanın məhz təhlükəsizlik
məsələləri üzrə nümayəndəsi də bu forumda iştirak edir və bundan əvvəl də Azərbaycana təhlükəsizlik məsələləri üzrə Amerika Birləşmiş Ştatlarından nümayəndələr belə deyək də səfər etmişdi və bu söhbət enerji təhlükəsizliyindən gedir həm də Azərbaycanın qərbə belə deyək də enerji təhlükəsizliyində verdiyi töhfələr nədən ibarətdir? Qısaca fikirləriniz vaxtımız məhduddur, sağollaşmalıyıq. Bir misal gətirim mən indi bu tanınmış siyasetçi Brzezinski bu kitabını yeniden okuyorum. Orada yazırdı ki, Azərbaycan büyünlərin bu böyük bir məkanı Xəzər, Cənab Prezident qeyd etdi ki, Azərbaycan, ancaq Xəzər dənizin 157-158 gigavatda gücə malik olan enerji potensialına malikdir. Və burada qonşu dövlətlərin də, sanki Türkmenistan və digər ölkələrin də enerjilərinin Avropaya çatdırılması məsələsi var. Və bunun da elə, o da o vaxt dedi ki, aşarı məhz Azərbaycandır. Və inanıram ki, baxın, bu forumlarda iştirak edib, onu müzakirə edib, bizim Azərbaycanın həyata keçirdiyi layihələri orada müzakirə edirik və biz də görürük ki, Azərbaycan artıq elə potensiala malikdir ki, bildiyim kimi Cənab Prezident qeyd etdi ki, Avropa Komissiyasının xüsusi görüşlərlə keçirilir ki, bu alternativ olaraq yeni qazın və neftini yenidən daha çox hasil olaraq edərək və bizim ərazimizdən digər ölkələrdən bu məhsulları Avropaya çatdırılması məsələsi durur. Buna inanıram ki, bu da ən böyük təhdidlərdən biri Avropa və digər dediyim kimi qitələrin sizə fikirlərinizi əlavə edərdiniz. Buyurun. Biz mən düşünürəm ki, istənilən halda indiki dövrdə bizim bu forma və bu forum vasitəsilə bu diplomatik görüşlərə ehtiyacımız vardır. Çünki zaman keçdikcə Azərbaycan Respublikası, Azərbaycan dövləti sürətli şəkildə Zəngəzur dəhlizini məsələsini həll eləmək istəyir və Qarabağ münaqişəsinin yekun sülh müqaviləsi ilə yekunlaşdırıb artıq münaqişənin tarixin arxivinə göndərmək istəyir. Məhz buna görə də düşünürəm ki, bütün regional və qlobal aktorlarla vaxtaşırı bu görüşlər keçirilib, bir məntiqi sonluqla yekunlaşmalıdır. Azərbaycan müharibə istəmir, müharibənin münaqişənin yenidən qızışmasını istəmir, amma Azərbaycan bu status quo-na yenidən qayıdılmasını və bu formada davam etdirilməsini bəli, istəmir. Azərbaycan Zəngəzur dəhlizi açılmalıdır və Azərbaycanın bütün Qarabağ ərazisi üzərində Ermənistan bunu istəsə də, istəməsə də. Çox sağ olun, təşəkkür edirəm hörmətli qonaqlar, studiyamıza qonaq olduğunuz üçün. Əlbəttə ki, Azərbaycan hər zaman bu kimi platformalardan dünyaya sülh mesajı verir, əməkdaşlıq inkişafa dəvət edir və buna Azərbaycanın tarixi fundamental əsasları var. Çünki elə bu platformanın, Bakı Qlobal Forumun özü də fundamental əsaslara, nizami irsinə istinad edilir və elə mən fikirlərimi də nizami dahi şairimiz, təfəkkür belə deyək də, mütəfəkkirimiz Nizami Gəncəvinin sözləri ilə bitirmək istərdim. Dünyaya fatih olmaz, zülümkarlıq, rəzalət, dünyanı fəth edən ədalətdir, ədalət. Bəli, Azərbaycan öz, belə deyək də, torpaqlarını haqqa, ədalətə istinad edərək azad etdi. Bundan sonra isə sülh əməkdaşlıq zamanıdır. Çox sağ olun, təşəkkür edirəm sizə. Sağ olun, salamat qalın.